Silahlı qüvvələrimiz Rusiya ordusunun əks hücum əməliyyatlarının qarşısını qətiyyətlə alıb. Bu sözlər Ukrayna silahlı qüvvələrinin başqərargahının yaydığı bəyanatda həqiqətə söylənib. Bildirilib ki, sutka ərzində cəphənin müxtəlif istiqamətində ümumilikdə 27 diversiya faktı qeydə alınıb. Məlumatda vurğulanıb ki, əks hücum əməliyyatlarını xüsusən Liman, Kherson və Zaporojye istiqamətlərində reallaşdıran Rusiya ordusu uğur əldə edə bilməyib və böyük itki verərək geri çəkilmək məcburiyyətində qalıb. Atışmalar zamanı 400-dən çox rus hərbiçisinin öldürüldüyü bildirilir. Xatırladaq ki, Rusiya ilə Ukrayna arasında genişmiqyaslı müharibə ötən ilin fevralın 24-də başlayıb.